Pandemiya vaxtı məktəblərin bağlı olması şagirdlərdə əlavə gərginlik yaratdı. Ənənəvi təhsildən uzaq qalan məktəblilər indi zehni yorğunluğu atmaq üçün yay tətilini səmərəli keçirməlidir. Bunun üçün isə ən əlverişli məkan yay düşərgələrdir. Bəs ölkədə şagirdlərin istifadə edə biləcəyi bu kimi yerlər nə qədərdir? Sıradakı sujetdə həm ödənişli, həm də dövlət hesabına olan yay düşərgələrindən bəhs edəcəyik. Dərslər keçirilib, imtahanlar verilib. İndi isə istirahət vaxtıdır. Bəs məktəblər yay tətilini necə keçirsinlər? Bu müddətdən faydalı yararlanmaq çox vacibdir. Ağla ilk gələn yay düşərgələridir ki, burada uşaqlar həm öyrənir, həm əylənir, həm də yeni dostlar qazanır. Yay düşərgələrində əslində şagirdlərə çox ciddi, deməli, peşəkar vərdişlər aşılanır. O baxımdan ki, yay düşərgələrində müxtəlif rayonlardan, fərqli məktəblərdən, fərqli kollektivlərdən şagirdlər bir yerə toplanır və əslində burada konkret proqramlar üzrə onlar həm deməli, tədrislə məşğul olurlar, həm əyləncəli oyunlar oynayırlar, həm intellektual səviyyələri yüksəlir, sosiallaşırlar. Bu baxımdan yeni dostları tapırlar. Dövlətin nəzdində 7 yay düşərgəsi fəaliyyət göstərir. Bu sayı isə təbii ki, çox azdır. Boşluğu isə ödənişli yay düşərgəsi təşkil edənlər doldurur. Onların qiymətinə gəlincə, bahası da var, ucuzu da. 100 manatdan başlayaraq 2000-3000 manata qədər olan təkliflər mövcuddur. Yay məktəbimiz adı Texnokampdır. Texno düşərgədə şagirdlər öz texniki bilik bacarıqlarının artırılması yönündə müasir innovativ biliklərə əsaslanan, hansı ki, Yapon mühəndisliyi, 3D texnologiyası, modelləşdirmə, istehsalat, mühəndislik və kodlama, robotların quraşdırılması, proqramlaşdırılması istiqamətindən 4 həftə müddətində dərslər keçiriləcək. Kurslarımızın ödənişləri həftə ərzində əgər tam şəkildə qoşulacaqsa, həftənin əvvəlindən sonuna qədər və günün hər iki istiqamətində qoşulacaqsa 150 manat, əgər günün yarısına kimi qoşulacaqsa 100 manat olmaqla bölünəcəkdir. Yay kurslarının belə deyək də, həftəlik 3 dəfə, həftədə 3 dəfə olmaqla 15 saatlıq dərs proqramı, üstəgəl həftədə 1 saatı sistem robotics dərsləri salmaqla, çay süfrəsi və günərtə yeməklərini təşkil eləməklə aylıq olaraq 99 manata təşkil olunur. Dərslərin onlayn olduğu vaxtda şagirdlər yay düşərgələrinə qoşulmaqla həm sosial aktivliklərini bərpa edəcək, həm də tətili səmərəli keçirəcəklər. Zeynəb Fərəcizadə, Emin Rəhimov, Rəhim Nemətzadə, İTV Xəbər.